Salam, hər vaxtınız xeyir. Günün əsas xəbərləri ilə efirdə Azadlığı Live-dır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Deputatlar qadın hüquqları fəallarına qarşı. Parlamentdə feministlərin aksiyası müzakirə edilir. Bakıda intellektual dayanacaqları indi də ağıllı dayanacaqlara çevirirlər. Milyonlarla büdcə pulu hesabına. Ermənistanda ərzaq sürətlə bahalanır. Hökumət bunu dünya bazarındakı durumla izah edir. Deputat Eldar Quliyev deyir ki, qadınlar Bakıda aksiya keçirməklə Azərbaycanı dünyada biabır ediblər. Deputat bunu Milli Məclisin martın 9-unda keçirilən iclasında deyib. Bildirib ki, Azərbaycan Avropa deyil, burada qadınların bəzi narahatlıqları olsa da ən böyük nemət qızların ismətidir. Bir qrup qadın haqları fəalı martın 8-də Bakının mərkəzində yürüyüş keçirməyə cəhd ediblər. Onlar məişət zorakılığına qarşı İstanbul Konvensiyasının imzalanmasını, qadına qarşı zor tətbiq edənlərin cəzalandırılmasını tələb ediblər. Deputat Tahir Kərimli də parlamentdə çıxışında Azərbaycandakı feministləri Azərbaycanın ailə dəyərlərini məhv etməkdə ittiham edib. İnsan hüquqları üzrə ekspert Emin Abbas olsa bildirir ki, Azərbaycan hökuməti illərdə İstanbul Konvensiyasına qoşulmamasına məntiqi hüquqi izah gətirə bilmir. O, deputatların parlamentdə səsləndirdikləri ittihamları da əsasız adlandırıb. İnsan şəxsiyyətin, insanın həyat və sağlamlığından önəmli heç bir milli, mənəvi, mental dəyərlər ola bilməz. Deməli, ailənin müdafiəsi ilə, mühafizəsi ilə bağlı mülahizələr heç bir halda insan həyatından, insan sağlamlığından üstün ola bilməz. Heç bir dövlətin ailəni mühafizə etmək, müdafiə etmək mülahizələri ilə insan şəxsiyyətini, insanın həyat və sağlamlığını göz ardı etmək kimi bir imkanı və səlahiyyəti yoxdur. Yəni, Emin Abbasov bildirib ki, dövlət kimin sözünə məxsus fərqli xüsusiyyətlərini inkar edə və cinsi orientasiyasına görə fərdin hüquqlarına müdaxilə edə bilməz. 10 il öncə Avropa Şurası qadına qarşı zorakılıqla mübarizə aparmaq üçün İstanbul Konvensiyasını qəbul edib. Bu konvensiyaya Avropa Şurasının üzv ölkələrdən 34-ü qoşulub, Azərbaycan isə qoşulmayanlar sırasındadır. 10 il əvvəl Bakıda ictimai nəqliyyatın idarə olunması intellektuallaşdırılmışdı. 100 milyon dollar xərclənib dayanacaqlara monitora quraşdırılmışdı ki, avtobusların gəlmə vaxtını göstərsin. Bugünlər Bakıda, indi də dayanacaqların ağıllı edilməsinə başlanıb. Günəş panelində işləyəcək, amma funksiyası eyni olacaq. Bu qədər xərc qoyulan dayanacaqların yenilənməsinə ehtiyac nədən yarandı? Ağıllı dayanacaqlar nəqliyyatdakı problemləri həll edə bilərmi? Paytaxt Bakıda yeni smart dayanacaqlar quraşdırılmasına başlanıb. Artıq belə dayanacaqlardan birincisi Heydər Əliyev mərkəzinin yaxınlığında işə salınıb. Bakı Nəqliyyat Agentliyinin sözçüsü Mayıs Ağayev deyir ki, gələcəkdə bu dayanacaqlarda avtobusların çatma vaxtı və digər məlumatları da göstərən monitorlar quraşdırılacaq. Biz artıq vahid dispetçer məntəqəsində əldə etdiyimiz məlumatları, yəni avtobusun intervanla bağlı məlumatları bu dayanacaqlar vasitəsilə birbaşa dayanacaqda gözləyən sərnişinlərə ötürə biləcək. Hələlik Mayıs Ağayev bu monitorların nə vaxt quraşdırılacağı haqda dəqiq bilgi verə bilməyib, ancaq bildirib ki, bununla bağlı işlər gedir. Bakıda hələ 10 il öncə nəqliyyatın intellektual idarə etməsi mərkəzi yaradılarkən dayanacaqlarda və avtobuslarda xüsusi monitorlar quraşdırılmış, nəqliyyatın bir mərkəzdən idarə ediləcəyi vəd olunmuşdu. Azadlıq Radiosunun 2010-cu ildəki araşdırmasına görə bu işlər dövlət büdcəsinə o zaman təxminən 100 milyon dollara başa gəlmişdi. Heç bir informasiya almaq mümkün deyil. Görün, dövlətin nə boyda vəsaiti xərclənib. Bununla bağlı kim məsuliyyət daşıyır? Nəqliyyat eksperti İlqar Hüseynov hesab edir ki, indi də smart dayanacaqlarda monitorların quraşdırılmasının, nəqliyyatın bir mərkəzdən idarə edilməsi vədlərinin dövlət büdcəsindən vəsaitlərin silinməsindən başqa bir nəticəsi olmayacaq. Ona görə ki, Bakı şəhərinin prospektləri və infrastruktur elə bir vəziyyətdədir ki, həmin tələb olunan zaman kəsiyində avtobusun vaxtında dayanacaqlara yetişməsi ilə bağlı belə ki, imkanlar məhduddur. Kifayət qədər ciddi tıxaclar var. Avtobus nəqliyyatı üçün ayrılmış zolaqların sayları demək olar ki, çox məhduddur və dövlətin kifayət qədər böyük sayda vəsaiti demək olar ki, belə bir lüzumu olmayan projelərə xərclənir. Bakı Nəqliyyat Agentliyinin sözçüsü Mayıs Ağayev yeni smart dayanacaqlarda quraşdırılacaq monitorlara ümumiyyətlə nəqliyyatın mərkəzləşdirilmiş bir sistemdən idarə olunmasına nə qədər vəsait sərf olunacağı haqda hər hansı məlumat verə bilməyib.
Amma satın almalar üzrə Dövlət Agentliyinin saytındakı məlumata görə təkcə ötən bir ildə sistem blokları və monitorların alınmasına 200 min manat, İctimai Nəqliyyatın intellektual idarə etməsi sistemi üçün 12 aylıq texniki dəstək xidmətlərinə isə 2 milyon manatlıq tenderlər keçirilib. Bəs dövlət büdcəsinə milyonlarla manata başa gələn bu dayanacaqları zərur edən nədir? Rəsmilər belə çox funksiyalı dayanacaqlarla şəhəri gözəlləşdirmək, vətəndaşın işini rahatlaşdırmaq istədiklərini deyirlər. Amma söhbət etdiyimiz vətəndaşlar deyirlər ki, indiyə kimi dayanacaqlara ayrılan pulların bir faydasını görməyiblər. Bu monitorlar çalışmır. Boş-boşuna dayanıb orada. Çünki nə avtobusun nömrələri yazılır, nə onların vaxtı, yəni məsafələri, neçə dəqiqədən bir gələcəklər bu avtobuslar. Heç biri yazılmır, əfsuslar olsun. Onların indiyəncə işləyən görməmişəm. Ya o vaxt yadınızda olsa Bakı kartdan və bir kart çıxartmışdılar. Yəni həmin o monitordakı o yer onun üçün nəzərdə tutulmuşdu. Onlar da ləğv olundu, getdi. Heç bir, necə deyim, bir əhəmiyyəti olmadı. İşləməyə insanlara daha da yaxşı olar. Yəni ki, baxar da idarə eləyər, vaxtını gecikməzlər. O işləsə daha da yaxşı olar. İndiyə kimi işlədiyini görməmişəm insan. Bu, Bakıda fikrini öyrəndiyimiz bir neçə nəfərin dedikləri idi. Bakı Nəqliyyat Agentliyinin rəsmisi Mayıs Ağayev isə deyir ki, 10 il öncə yaradılan Nəqliyyatın intellektual idarə etmə mərkəzi haqda bir söz deyə bilməz, amma bildirir ki, hazırda Bakı Nəqliyyat Agentliyi bu sistemi təkmilləşdirir və o vəd edir ki, yeni sistem özünü doğrulacaq. Yada salaq ki, Nəqliyyatın intellektual idarə etmə mərkəzi Ziya Məmmədov Nəqliyyat Naziri olduğu zaman yaradılmışdı. Amma nəqliyyat eksperti İlqar Hüseynli düşünür ki, Bakıda tıxac problemi həll olunmasa, kimin rəhbərliyə etməsindən asılı olmayaraq bu sistemlər işə yaramayacaq. Əksər ölkələrdə artıq bu tipli, deyək ki, informasiyaları çatdıran monitorların alınmasına, quraşdırılmasına ehtiyac görülmür. İlqar Hüseynlinin dediyi ölkələrdən biri elə məsələn Çexiya ola bilər. Paytaxt Praqada hər dayanacaqda avtobus və tramvayların gəlmə vaxtı bu kağızlarda göstərilir. Yalnız istisna hallarda ictimai nəqliyyat göstərilən vaxtda gəlməyə bilir. İlqar Hüseynli deyir ki, Bakıda nəqliyyatdakı xaos və nizamsızlıq aradan qaldırılsa, heç bahalı monitorlara və sistemlərə də ehtiyac olmaz. Dünya boyunca ərzaq bahalaşır. Ərzağın bahalaşması Ermənistandan da gərginlik yaradıb. Azadlıq Radiosunun erməni xidməti Ermənistanın paytaxtında ərzaq sardan duruma dair reportaj hazırlayıb. Həmin reportajı izləyək. Ermənistanda yerli media ölkə boyu ərzaq məhsullarının sürətlə bahalaşdığını yazır. Ermənistan Statistika Komitəsinin məlumatına əsasən 2020-ci ilin noyabrında qida məhsulları və alkoqolsuz içkilər 2019-cu ilin noyabr ilə müqayisədə 0,8%, dekabrla müqayisədə isə 5%-ə yaxın bahalaşıb. Azadlıq Radiosunun Ermənistan xidməti yazır ki, 2021-ci ilin yanvarında isə qiymət artımı ötən ilin eyni vaxtı ilə müqayisədə 6%-dən çox, fevralla müqayisədə isə 8%-ə yaxın olub. Mənbə yazır ki, milli pul vahidi dram da eyni vaxtda devalvasiya olub. Statistika Komitəsinin məlumatına görə 2020-ci ilin oktyabrında 1 ABŞ dolları orta hesabla 492 dram olduğu halda bu göstərici noyabrda 500-ə yaxın, dekabrda isə 520 dram olub. İqtisadçı, Erməni Milli Kongresinin nümayəndəsi Vagen Xasatryanın sözlərinə görə bu həm də dünyada baş verən qiymət artımı ilə bağlıdır. BMT-nin məlumatına görə iyuldan bu yana görünməmiş artım müşahidə olunur və bu o deməkdir ki, doğrudan da qlobal problem var. Yerevan sakinləri də qida məhsullarının bahalaşmasından, son vaxtlar qiymətlərin xeyli artmasından gəlirlənirlər. Girirsən dükana hər şey baha, pul da yox. Evi yola vermək üçün gedib qarçıçaya yığıb satıram ki, un alıb çörək bişirək. Mən ərzaq almıram, hazır yemək sifariş verirəm deyə bahalaşmadan xəbərim yoxdur. Çox pisdir. Ölkədə iqtisadi artım yoxsa və qiymətlər də artırsa, bu normal hal deyil. Müharibə sonrası bu normal haldır. Nə deyim, ölkədə öz başınalıqdır. Gün-gündən qiymətlər qalxır. Əvvəllər bir şey qalxan kimi cəmaat hay-küy salırdı. İndi heç cınqırını çıxaran da yoxdur. Azadlıq Radiosunun Ermənistan xidməti yazır ki, bu ölkədə qiymətlərin sabitliyinə Mərkəzi Bank təminat verir. Bankın nümayəndəsi Martin Galustyan ötən ay jurnalistlərlə görüşdə deyib ki, illik inflyasiya hələlik təxminən 4% proqnozlaşdırılır. Və salam, bugünlük çatıracaqlarımız bunlardır. Sağ olun, azadlıqda qalın.